Benim sözüm yoxdur da, artık sözüm yoxdur ona. O həddəyəm ki, ona sözüm yoxdur. Mən danışmağı sevmirəm, mən dalaşmağı sevənəm. Mən bir türk kimi belə düşünürəm. Danışmağı, dalaşmaq lazımdır. Ona nə demək olar, Allah vurub onu. Başdan xarab adamdır. Vəssalam. Onun başı olsaydı belə olmazdı, o başdan xarab adamdır. Ona mənim heç bir sözüm yoxdur. Utansın. Adından da utansın, vətənindən də utansın. Millətindən də utansın. Milliyetinden de utansın. Sarkisyan'a o kadar sözüm var ki, ama ne deyim vallahi, el çeksin yani bu siyasetinden, rahat bıraksın bizi. O en ahmak adam da gel, ben üzüsten böyle sözümü görür, çobut diyelim sana. Onun benim ne sözüm olabilir? Her yanda kaçıp bir yanda tinde gizlenen adamdır. Ona buna arkasını çevirip arkasını, biz ancak özümüz özümüze hareket edilen adamız, özümüz öz güvenimize. Ümmet için ona sözüm yoktu. Nifrətimdən başqa heç bir şey deyəm. Nifrət eləyirəm. Onsuz da Allahın bədbəxt bir bəndəsidir. Allah özünə ölüm cəzası verəcək. Mən nə deyim ki? Hər kəs hər şeyi görür, hər kəs öz cəzasını alacaq. O etdiyi hər bir şeyin, hər bir axıdılan qanı cavabını verəcək. Bu dünyada da, o dünyada da. Demək istəyərdim ki, gərək getsin universitetə yenidən beynəlxalq hüququ oxusun. Sonra isə o hüququ öz siyasətində istifadə eləsin. Deyərdim ona ar olsun. İnsan olmadığını. İnsandan uzaq olduğunu. Öz torpaqlarımızı qaytarsın özümüzə. Valla ona heç bir sözüm yoxdur. O yani elə bir adamdır ki, ona yani deyiləcək söz yoxdur da yani. Mənasızdır ona deyiləcək. Çox adam söz deyib, yani bizim de deməyimizin mənası yoxdur. Yani bir dənə demək olar ki, belə ağıllı olsun, məsələn. Ağıllı olsun. Həm lənət olsun, həm də ki, nə deyim, Qarabağ torpaqlarını bıraksın, çıxsın, geçsinlər. Nə sözüm olar ki, qırağa çəkilsin, qalsın. Müharibə onluqdur. Erməni bələt eləyir.